Xaricdə yaşayan azərbaycanlılar və diaspor təşkilatları, Kəlbəcərdə jurnalistlərimizin minaya düşərək həlak olması və Ermənistanın indiyə qədər mina sahələrinin xəritələrini Azərbaycana verməməsi ilə bağlı beynəlxalq təşkilatlara və nüfuzlu kütləvi informasiya vasitələrinə müraciət ünvanlayıblar. Bununla bağlı Azərbaycan diasporunun müxtəlif ölkələrdə yaşayan fərdləri, diaspor təşkilatlarımız səviyyəsində artıq kampaniyalara başlanılıb. Amerika Birləşmiş Ştatlarının misal çəkmək olar, Niderland Krallığının misal çəkmək olar, Fransanı, Rusiyanı, qardaş Türkiyə, Gürcüstan və digər dövlətlərdə də olan Azərbaycan diaspor təşkilatları və diasporamızın nümayəndələri beynəlxalq təşkilatlara olduğu kimi həmin ölkənin media orqanlarına da müraciətlər ünvanlayırlar, həmin ölkənin kütləvi informasiya vasitələrinə, televiziyalarına, aparıcı media orqanlarına müraciətlər ünvanlayır ki, bu məsələ gündəmdə olsun. Diasporla üstə dövlət komitəsində diaspor təşkilatları ilə aktiv koordinasiyalı şəkildə işlər görür. Xaricdə olan diaspor təşkilatlarımıza, koordinasiya şuralarımıza, o cümlədən Azərbaycan evlərinə müvafiq tapşırıqlar verilib ki, bu məsələ gündəmdə saxlanılsın. Qeyd edək ki, Niderland Krallığında Benilüks Azərbaycanlıları Konqresinin təşəbbüsü və təşkilatçılığı ilə bu ölkədə yaşayan gənc soydaşlarımız mina ölümünə stop aksiyaları keçiriblər. Həmvətənlərimizə Niderlandlı yaşıdları da qoşulub.